Böyle minyada düşmüşük. Bugünler hemen yerler bütün minalardan temizlenip. Geçen müharibə şəraitiydi. Orada pambıqlarımız kalmıştı. Şimdi tələs-tələsle yüklü kombayn çıxartdılar beni məcbur. Geldim yüklü vəziyyətdə asfalt uçdu altından su kanalına düşdü kombayn. Kanalımıza Sabirabad rayon Şəhriyar kənd sakini Oktay Nəsurov müraciət edərək bildirir ki, o Sabirabad rayon agro servisində 2006-cı ildən mexanizator işlədiyini, ötən il isə pambıq sahəsindən tələsik və məcburi müharibə şəraiti ilə bağlı çıxarıldığı zaman yüklü kombaynın ağırlığı səbəbindən asfalt dağılıb və kombayn aşıb kanala düşüb. MKT MMC-nin rəhbəri isə bunu əsas gətirərək onu işsiz qoyub. Baxmayaraq ki, dəymiş ziyan sığorta tərəfindən ödənilib, lakin hələ də o işlə təmin edilmədiyini bildirir. Kanal onunsa olaraq qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Özünü təqdim elə. Nəsurov Oktay Əbülfəzoğlu, Sabirabad rayonu Şəhriyar kəndində yaşayıram. Mən mexanizatoram. Neçə illərdir bu agro servisdə əziyyətim var. Haramda, Ağdamda işləmişəm, nə bilim, miniyada düşmüşük. Bu günlər həmin yerlər bütün minalardan təmizlənib. Şükür Allah, əkin sahələrimiz bölgüləşib. Təsərrüfatımız genişləşib. Bir gün də keçən illəri pambıq dərən bir kombayn işlədirdim. O da qəzaya uğradı. Mən Beyləqana göndərildilər. Keçən müharibə şəraiti idi. Orada pambıqlarımız qalmışdı. Şimdi tələs-tələslə yüklü kombayn sahədə lapet gecikdi. Sahədən çıxartdılar məni məcbur. Gəldim yüklü vəziyyətdə asfalt uçdu altından su kanalına düşdü kombayn. Çevrildi, açdı. İndi bir gün yazdılar, pozdular, düzəltdilər, sığortadan pulunu aldılar, kombayı da bərpa elədilər. Kasko sığortası vardı kombayın. Bərpa eləyiblər. Bir günlər ancaq mən qalmışam burada, problemli işçi kimi. Mən problemli işçi kimi çıxardılar ki, sən kombayını bilə-bilə aşırmışsan. Bu hansı dərəcədə düzdür? Asfalt uçub təkərin altından, ağır texnikadır. Düz yolda asfalt düşdü, kombayın açdı, çevrildi. Su kanalının üstündə. Körpüdən keçər. Günlərdə qalmışam belə, problemli işçi kimi məni işə götürmürlər. Ramil Əsədov. MKT MMC-nin müdiri. Burada işləyirdiniz əvvəl? Əvvəldən də burada. 2006-cı ildən bu servisdə işləyirəm. Sürücü kimi? Sürücü kimi, mexanizator kimi fəaliyyət göstərirəm. İndi mən də xahiş eləyirəm. İndi böyük orqanlar da var da. Heç kimə sözümü deyə bilmirəm. Konkret kimə deyirəm, deyirsən kombay aşırmışsan, sənə kimdir kombay verəm. Mən adam verə bilə-bilə, kim istəyər ki, bilə-bilə bu boyda da yarım milyondan yuxarı qiyməti var. Mən ona dövlətə ziyan vurmam. Mən də istəyərəm ki, balam 5 manat çörək pulu var. Günləri qalmışam ortalarda, qırağdan baxıb gülürlər. Belə şey olmaz, belə haqsızlıq olmaz. Gün mənə problemli iş kimi çıxar. Nə oldu? Bütün yerlərdə problemim olmadı. Bir dənə gəldim, bu MKT-də problemim oldu. Bəs sizə niyə çıxardıblar? Bu kombayn aşmağına görə. Plus da üstümə adı qoyurlar ki, bunlar ad deyilni, biz şirkətdən kənar gedib yerlər yığmışıq, nə inəmişik, nə varmışıq, o da heç elə bir şey olmuyor.